Ben her şeyden önce öz adımdan ve Masallı Dini Komitesinin şöbe müdürü ve emektaşı Aziz ve Örmetli Meryem Hürmeli ve Kamil Meryem'in adından da başsağlığı veririm. Şehitler ona göre unutulmur ki, şehitlerimizin amalı müqəddəsdir, hedefi müqəddəsdir. Şehitlere ehtiram onların amallarına ehtiramdır, hedeflerine ehtiramdır. Bizim şehitlerimizin amalı vətəni azad görməkdir. Şükürler olsun Allah'a ki, o amala yetişmişik ve kalan prosesler ki var, orada da Allah'tan dua edirik ki, Allah ile şehitlerimizin o paş ruhuna xatir Azerbaycanımızı her cephede, her yanda qalib qərar versin inşallah. Şehitlerin ad günün bu cür qeyd eləmək, bu tədbirlerle keçirmək ve bütün rayonun her sahəsindən olanların cəm olması birlikdə bu özü çok güzel bir haldır. Bu bizim vəhdətimizin, birliğimizin işarəsidir, ifadəsidir. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Ve mən şəhid analarına, şəhid atalarına deyirəm. Ve bu söz təkcə mənim sözümdür. Bu rayonda hər kəsin sözüdür. Əziz və hörmətli icra hakimindən tutmuş da hər bir fərdinə qədər hamımız sizin balanız, anınız, balamız, kardeşimiz, oğlumuz olmağa hazır uyuyum. Həmişə sizin xidmətinizdəyik. Allah sizə səbir versin. Allah şəhid analarına, şəhid atalarına səbir versin. Və xüsusilə bugün imamın yetkisi el arasında bu cür məşhurdur. Və bu günləri Həzrəti Zeynəb Salamullah Aleyhaya bağlı olan günlərdir. Və mən elə bilirəm ki, elə şəhid analarına, şəhid atalarına ən böyük təsəlli budur. Bir günün içərisində 7 qardaşın, 2 oğlu, 18 qardaş balası, bacı balası, əmi oğlu, şəhid verən xanım Zeynəb Salamullah Aleyhanı yad eləsin və onun o iradəsin, o əzmin və hətta o halda, o müsibətlə onun İbn-i Ziyadı dediyi söz bu idi ki, yəbnə tülaqa tutafifunu bilmod, sən bizi ölümlə qorxudursan, ey tülaqanın oğlu. Yəni bu söz əslində xanım Zeynəbin bu sözü o qədər müsibətdən sonra dediyi bu söz bu günləri bütün şəhid ailələrinə, şəhid atalarına, analarına ibrətdir, dərsdir və biz də bu heç bir əhdi olmayan düşmənimizə elə şəhid analarının, şəhid atalarının dilindən deyirik ki, siz bu xalqı ölümlə qorxuda bilməzsiniz. Çünki Azərbaycanımız həmişə igidlər yetişdirir. Dünyanın heç bir şanlı tarix səhifəsində adı olmayan, heç bir sahada adı olmayan düşmənimiz heç vaxtı tarixin hər bir şanlı səhifəsində iz qoyan Azərbaycanımıza qalib gələ bilməz. Mümkündür və bunu bizim bu əziz balalarımız, bizim şəhid ailələri bunu göstərdilər. Ən qiymətli olan canlarından keçib vətənin azad olmasını bizə göstərdilər. Ona görə mən sizin hamınızın qabağında baş əyirəm. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Allah şəhid ailələrinə səbir versin inşallah. Sonda yenə də bütün şəhidlərimizin xüsusilə İbrahim balamızın paş ruhun gözəl bir salavatla yad edin.